Salam aziz tamaşaçılar. Bugün dekabrın 12-si 2015-ci ildir. Bir müddət bundan öncə Bakının yaxınlığında yerləşən Nardaran kəndində bir qrup dindarlarla polisin arasında toqquşma baş vermişdi və bu toqquşmanın nəticəsində 6 nəfər yurddaşımız həlak olmuşdular. Həlak olanların ikisi də polis olmuşdu. Bu hadisə səbəb olmuşdu ki, biz Azərbaycanlıların içində çox mübahisə ola Quzey Azərbaycanda siyasi İslamla əlaqədar. Siyasi İslam hansı xüsusiyyəti daşır Bakıda? Bunu tanımaq indi çox əhəmiyyət daşır. Elə bu mövzuya aydınlıq gətirmək üçün mən iki əziz yurddaşımızdan dəvət elədim. Bizlə olalar, gördüyünüz kimi ekranda Elnur bəy, Quzey Azərbaycandan da siyasi fəaldır və Salih Kamuranı hüquqşünas və Güney Azərbaycanın milli fəalıdır. Fəqət mən istəyirəm, burada xatırladam ki, bizim bərnamələri bu cür yazırıq danışa-danışa, yəni üstündə işləmirik, edistad olmur, elə o cür götürürük, qoyuruq YouTube-a və Facebook-da yayırıq. Yəni, hər çıxışçı, hər kim ki deyir, danışır, biz fikri yayır, dərvaqə özü məsuliyyət daşır. Mən fəqət bunu xatırlatmalıyam ki, mən diyaloq, siyasi diyaloq çox əhəmiyyət daşır. O 4 nəfər ki, bir komitəni təmsil edirdilər və Tunisin adına Nobelin sülh mükafatını aldılar. Onların mesajı xüsusən Orta Doğuda olan ölkələrə ki, problemlərinizi diyaloqla həll edin. Diyaloq da o zaman mümkün olar ki, insanın toleransı ola. Yəni, bir fərqli fikri eşi də onun barəsində fikir edir. Ona görə diyaloq çox əhəmiyyət daşır. Siyasi diyaloqda məqsəd odur ki, informasiya üstündə mübahisə ola, müzakirə ola və bizə bu imkan yarana ki, düzgün informasiyaya əl tapaq üçün o düzgün informasiya Azərbaycanın inkişafına, tərəqqisinə lazımdır. Bir balaca tozikdən, izahatdan sonra mən istəyirəm Sayın Elnur bəydən bu sual edəyəm. Elnur bəy, hər nədən öncə mən istədim həm sizin və həm Salih bəyin düşüncəsi ilə tanış olam. Siz dinçi hükumət deyəndə ya sekularizmi deyəndə siz nəyi düşünürsünüz? Yəni siz bu ikisini necə izahat edə bilərsiniz? Çünki biz bu mübahisədə ehtimalən bu ifadələri çox işlədəcəyik. Mən istəyirəm görəm sizin necə bunları bu iki termini izahat edirsiniz. Elnur bəy, sizlə başlayaq. Buyurun. Çox sağ olun Babək bəy. Mən də sizə təşəkkür edirəm ki, məni dəvət edəmişsiniz. Bu sualınız belə deyək də çox geniş mənası olan və çox uzun danışa biləcəyimiz bir mövzudur. Və bir də ki, bu sekulyar dövlətlə bağlı, dünyəvi dövlətlə, dini dövlətlə bağlı bu elm adamlarının uzun illər tartışmaları olubdur və kitablar yazılıbdır və bu barədə belə deyək ki, geniş elmi araşdırmalar var və bunlar artıq ortadadır. Uzun illərdir bu barədə yazılıb deyilibdir. Ona görə bizim bu barədə yenidən nəyisə kəşf eləmək, yenidən yeni bir fikir ortaya qoymağımız prinsipcə mümkün deyil və yaxud da ki, heç yerinə də düşməz. Çünki biz nə elm adamıyıq, nə bu işlərin mütəxəssisi deyilik. Amma biz bilirik ki, ümumilikdə bir vətəndaş olaraq bir bu ictimai-siyasi hadisələrin içində olan ya onlara maraq göstərən bir adamlar kimi biz bilirik ki, bu böyük Fransa inqilabından sonra dünyada bu dini qaydalarla idarə olunan dövlətlərin sayı azalır və tarixi təcrübə də göstərir ki, dünyəvi dövlətlər daha yaxşı işləyirlər, dünyəvi dövlətlər daha yaxşı vətəndaşlarının, o dövlətlərin ərazində yaşayan insanların rifahını qoruya bilir, onları daha yaxşı təşkilatlandıra bilir, onların daha yaxşı
həyat şəraitini təmin edə bilir, təhlükəsizliyini qoruya bilir, hüquqlarını təminat verə bilir. Ona görə bu mübahisəsizdir. Təbii ki, yəni dünyəvi dövlət daha yaxşıdır, dünyəvi dövlət daha effektivdir. Biz Azərbaycanda, Şimali Azərbaycandakı bizim o ilk cümhuriyyətimiz ki, yarananda da onlar da haqlı olaraq bu dünyəvi dövlət modelinə modelindən istifadə edədilər və bu dünyəvi dövlət dediyim kimi daha effektivdir. Dünyəvi dövlət bu daha çox yaxşı, asan idarə olunan bir dövlətdir. İnsanların hüquqlarına təminat verə bilən dövlətdir. Dünyəvi dövlət həm də dindarların özü üçün daha yaxşıdır. Çünki dindarların da vicdan azadlığına, onların da sərbəst şəkildə dini ayinlərini icra etməsi üçün onlara da imkan tanıyan, elə ən yaxşı imkanı tanıyan dünyəvi dövlətdir. Siz özünüz də ki, baxsanız, bu günləri dini əsaslara söykənən idarə olunan dövlətlərin özündə belə bir dini qrupun, o birisi dini qrup tərəfindən təqib olunması halları var. Məsələn, Səudi Ərəbistanında şiələr özlərini rahat hiss edə bilmirlər və yaxud da ki, digər o dini təriqətin təmsilçiləri və yaxud məsələn, İranda digər dini təriqəti, məsələn, sünni təriqətinə məxsus olan insanlar rahat özünü hiss edə bilmir, təqib olunurlar və s. və ilə xil. Ona görə bu dünyəvi dövlət daha yaxşıdır, demək belə deyək də. Dünyəvi dövlət o insanlar üçün daha səmərəlidir. Bax belə. Bəli, təşəkkür edirəm. Əziz Salih bəy, sizdən eşidək. Mən də salamlayıram sizi və Elnur bəyi, təşəkkür edirəm dəvətiniz üçün. Elnur bəyin də toxunduğu kimi bu məsələdə çox geniş literatur var, daha yani biz yenidən olaraq deməyə də gərək yoxdur. Amma bəzi nüktələrinə ki, bizim mövzumuzla irtibatı ola bilər və mühüm nəzərimə gəlir, ona toxunmaq istəyirəm. Dini dövlət dediyində və ya sekularizm dediyində məxsusən dinçi hərəkətlər tərəfindən belə lanse edilir ki, sanki bu ateistlər tərəfindən və ya Məsihiyyət dünyası və ya Batı dünyası tərəfindən fəqət ortaya atılmış bir fenomendir. Onun üçün küfr kimi tələq qurub və onun qabağında durmaq lazımdır. Halbuki, keçmiş tarix, yəni Ərəstunu planı bıraxıram, ən çox bu məsələ ilə uğraşan müsəlman filosof İbn Rüşd tərəfindən məsələ ortaya atılır və dini dövlətin və dini ürfdən, dini hökmdarlıqdan ayırmağı birinci yəni filosof olaraq İslam dünyasında ki sonra məsələn sonrakı qərbi və batılı danışmənlər tərəfindən, filosoflar tərəfindən də onu etkilənirlər və onu açdığı xəttlərində hərəkət edirlər, çox ciddi nəzəriyyələr və teorilər ortaya atır. Və ya sonra məsələn Misri'də bizim Məhəmməd Əbdü, Rəşid Rıza, Əl-Kəvakibi və bir çoxlu İslami düşünürlər. Bu məsələdə İslamda daha çox, yəni 1400 il İslamı biz nəzərdə tutsaq, daha çox döyrünü dünyəvi bütün bir şəkildə, dünyəvi hakimiyyətlərin, dünyəvi hökumətdarlığın olduğunu defile edirlər və haqlı olaraq da defile edirlər. Hətta xəlifə sistemini siz nəzərdə tutarsınız. Xəlifə ilə, xəlifənin alanı, xəlifənin dəxalət eləyə biləcək alanı ki, bütün hökumətdarlıq alanıdır. Şeyxin İslamın və ya müftinin, daha çox İslam sünni dünyasında alanı bir-birindən ayrıdır. Və bu belə bir şey deyil ki, yalnız Batı dünyasının məhsulu olaraq ortaya çıxmış bir məsələ olsun. Düzdür ki, sekularizmin daha qabarıq şəkildə ortaya çıxması qərbdə başlanan aydınlıq dövrəsindən və enlightenment dövrəsindən sonra ortaya çıxır və sumut şəklini tapar. Və onun üçündür ki, enlightenment dövrəsində ortaya çıxdığı üçün bir türlü modernizm ilə, yeniləşmə ilə də eyniləşir. Yeniləşmə ilə eyniləşdiyi üçün o sünnəti, din alanlarını öz alanına
almağa çalışdığı üçün din, yəni sünnəti dincilər tərəfindən də müqavimətlə qarşılanır. Bu məsələ təəssüflə indi də İslam dünyasında məsələn Azərbaycan kimi bir teoridə müsəlman dünyasına təəllüq tapan bir ölkədə də hələ aktivliyini qoruyur. Onun üçün bizim gerçəkdən quzeyli güneyli ehtiyacımız vardır ki, doğru da ciddi bir literatur var, amma bu məhz literaturun üstünə gedib, oradan lazım olan fikirləri və bizim işimizə yarayan fikirləri çəkib, ciddi şəkildə, böyük şəkildə toplumun ixtiyarında qoymalıyıq. Doğru, yəni bu məsələ ilə uğraşan, bu məsələdə araşdırmalar aparan, çalışan, yazan, pozanlar olubdur. Amma bu günləri toplumun ehtiyacıdır və bunu biz topluma sunmalıyıq. Yəni biz dediyimizdə bütün toplumun düşünürləri, otaylı və bütöylü. Özəlliklə, sekularizm məsələsində dini hökumətinin üstün olduğu və vacib olduğu məsələsində biz güneylilərin deyə biləcək sözümüz daha çoxdur. Nəinki biz daha çox düşünə bilirik, yox. Biz 35 ildir dini bir hökumətin nə olduğunu, hüquqi, siyasi, iqtisadi, hər anlamda sümüyümüzə qədər bilirik ki, dini hökumət nə deməkdir. Onun üçün bizim deyə biləcək sözümüz həm Quzey Azərbaycanı, həm Türkiyə və həm başqa Türk müsəlman ölkələrinə, Ərəb ölkələrinə gerçəkdən deyə biləcək sözlərimiz var. Və bəhsimizin gedişatında mən daha lazım olan yerlərdə toxunmağa çalışacağım. Təşəkkür edirəm. Əziz Salih bəy, Elnur bəy, siz Salih bəyin izahatını eşitdiniz. Əgər də istəsəz münasibət bildiriz, fikir bildiriz. Bilirsiniz də bu fikir alışverişidir. Hər zaman özünüzü rahat hiss edin. Əgər yox, Salih bəyin bütün fikirlərinə qatılıram, amma bir şey də deyim sizə burada. Bu, məsələn, Türkiyə üçün, bu Azərbaycan üçün bu müzakirələr bir növ bitmiş müzakirələrdir. Bizim Azərbaycanda, Şimali Azərbaycanda indi belə bir bu müzakirələr çoxdan qapanmış müzakirədir. Çünki hər kəsə bu aydındır ki, dövlət dünyəvi xarakter olmalıdır, xarakterə daşımalıdır, sekulər dövlət olmalıdır. Çünki Azərbaycanda o cümhuriyyət yarananda bu məsələlərin hamısını o müzakirə ediblər, bu məsələlər. Sonra bir də ki, Azərbaycanda həm də dinin yeri də müəyyən olunmuşdur. Bizim əvvəlki o məsələn ictimai fikirdə. Məsələn bu Mirzə Fətəli Axundzadənin Kəmalə Dövlə Məktubları kitabı var. O bizim belə deyək də Azərbaycan maarifçilik hərəkatının o siz enlightenment deyirsiniz Salih bəy. O bizim o enlightenment hərəkatının belə deyək də müqəddəs kitabı kimi o Kəmalə Dövlə Məktubları kitabıdır. Bu Azərbaycanda bir növ bu tartışılmış mövzudur. Sonra bu ikinci dəfə ki biz müstəqilliyi bərpa elədik Şimali Azərbaycanda heç onda da belə hətta məsələn xalq cəbhəsində o dini şöbə deyəsiz var idi, bilmirəm. O indiki İslam partiyası, bu İslam partiyasının liderlərinin də çoxu oradan çıxdı. Hətta bu 90-cı illərdə bu İslam partiyası da belə bizdə formalaşanda heç onlar da qalxışıb demirdilər ki, biz şəriət dövləti yaratmaq istəyirik, biz dini dövlət yaratmaq istəyirik. Sadəcə o adamların da belə fikir, yəni ictimai fikirdə bu belə bir şey hakim olub ki, Azərbaycan uzun illər Sovetlər İttifaqında yaşadığına görə, din təqib olunduğuna görə, inkar olunduğuna görə dinin o əldən getmiş mövqelərini bərpa eləsinlər. Sonra eləcə bax bu son 20 ildir ki, məsələn gedibdir bu İrandan da təsirlər var, Səudiyyə Ərəbistanından da təsirlər var, Türkiyənin də dini dairələrindən təsirlər var. Bizim Azərbaycanda bu müddət ərzində heç məsələn belə konsepsiyası olan siyasi İslam formalaşmayıb. Bizim İslamçıların siz müzakirələrinə, gündəliyinə baxsanız, orada onlar daha çox məsələn dini rituallarla bağlı fikir ayrılıqlarını tartışırlar. Məsələn, biri deyir ki, biz dəstəmaz alanda hara qədər qolumuzu suvub dəyməlidir ya dəyməməlidir. Sonra məsələn filan dini bayram keçirmək olarmı ya olmazmı? Yəni onlarda məsələn bizim Azərbaycanda hələ mən heç bir rast gəlməmişəm ki, hansısa bizim bir dini siyasi təşkilatımız ola. Deyək ki, məsələn ki, Azərbaycan konstitusiyasının filan maddəsi doğru deyil və biz onu dəyişmək istəyirik.
Bu məsələ Şimali Azərbaycanda keçilmiş mərhələdir. Ona görə ki, məsələn, ola bilər ki, indi məsələn, son dövrlərdə məsələn bu hadisələr ki, baş verir Nardaranda filan da yenidən bu müzakirələr açılır. Müzakirələr açılarkən də heç kəs iddia eləmir ki, bu indiki dövlət pis dövlətdir. Bu indiki dövlət məsələn bu konstitusiya qurulur, bizim konstitusiyamız ki var ki, o quruluş ki var ki, o bizi daha yaxşı təmin eləmir, ona görə biz dini dövlət qurmalıyıq. Qətiyyən belə bir şey yoxdur. Yəni bu cür müzakirələr siyasi konsepsiyası olan siyasi formada, təşkilatlanmış formada bizdə bir İslam ortalığa çıxmır. Ona görə sadəcə dedim ki, bizdə müzakirələr uzaq başı ona gedə bilər ki, məsələn dediyim kimi, televiziya verilişlərində çılpaq məsələn müğənnilər filanlar olub eləyəndə görərsən ki, dindarlara itiraz edə bilər ki, məsələn bu geyim kodundan bağlıdır ki, müzakirələr uzaq başı ola bilər. Və yaxud da ki, məsələn, bu homoseksuallarla bağlı, məsələn, bir vaxt dedilər ki, Bakıda bir şey olacaqdır, onda dindarlara etiraz elədilər. Yəni, bu daha çox, belə deyək də, etik məsələləri əhatə eləyə bilən müzakirələrdir. Yəni, bu mövzu Azərbaycanda qapanıbdır. Azərbaycanda hər kəs, hətta o dindar camiyənin özü də ki, konstitusiya ilə idarə olunan dünyəvi dövlət modelinin tərəfdarıdır prinsipcə. Yəni, bunun belə zid gedən qüvvələr yoxdur bizdə. Bir şey sizin sözlərə toxunmaq istəyirdim. Baxın, məncə Azərbaycanda məsələ hələ başlanır. Doğrudur, Məhəmməd Əmin Rəsulzadə zamanında doğru düşünürsünüz. Bu proses bütün şərq aləmində, İslam aləmində bir dəfə başlanıbdır. Yəni, dünyəvi dövlət, daha doğrusu o zaman modernçilik altında. Yəni, o zaman çox sekularizm, dinçilik tartışması o qədər getmirdi. Və sonra İslami dövlətlərin, İslami ölkələrin bir çoxlu qərblə müqayisədə özünü aşağı görməsi, aşağılıq kompleksi və siyasi iqtisadi gedişatda dalı qalmaları, hətta hüviyyət məsələsində bir çoxlu sorun, boşluq yarandı. Bunu doldurmaq üçün yenidən bəzilər, özəlliklə Ərəb İslam dövləsindəki başlanğıcı da bugünkü və o zamandan başlayan Əxvanın üstünün tərəfindən olur, bir daha öz hüviyyətlərin özünə qayıdış hərəkəti deyə İslam'a döndülər. Ki, sünni dünyasında xəlifəçiliyi, xəlifəli ümməti bunu ortaya attılar. Şiyələrin tərəfində vilayət fərqi şəklində İranda üzə çıxdı. Və bu boşluğu doldurmaq üçün, məncə Azərbaycanda hələ bu məsələ, yəni aktivliyin qoruyur, heç hələ məsələ çox təzədir. Doğrudur, sözdə, görünüşdə heç kim Kuzey Azərbaycanda yaranan dövlətin, üst rəsmiyyətdə olan dövlətin anayasasının yapılarını danmır. Sözdə danmır, yəni şəkildə danmır, formuda danmır. Amma axımlara, Azərbaycanda olan dini axımlara biz baxanda, biz üç cür dini axım orada görə bilirik. Bir, sələfizm və ya sünniçiliyə, ifratı sünniçiliyə doğru, ki onu Əbu Bəkr məscidi, onun eyni simvoludur. Bunu yəni, yalnız bizim baxışımızdan və ya sizin baxışınızdan deməyək də, qərbidə gedən araşdırmalar mı nişan verir? Çox calibidir, mən bu müsahibəyə hazırlaşmaq üçün bir doktora tezi tapdım, Stockholm Üniversitəsində işlənibdir bir dənə xanım Sofiya adında. Gedib bu məsələ çox gözəl araşdırıbdır ki, yəni, çox, o eləyə bilər bizdən daha çox bir tərəf məsələyə baxsın. Sələfizm daha çox Dağıstan tərəfindən, orada Ərəbistan tərəfindən, Çeçenlilər tərəfindən Azərbaycana giribdir və bunlar dini dövlət, yəni orfu dövləti, hüquq dövlətini, dünyəvi dövlətini prinsip olaraq, ideoloji olaraq əsla qəbul eləmirlər. İddia eləsələr də qəbul eləmirlər və işləri də bunu nişan vermir. Hətta hər kəs buna şahiddir ki, bir çoxlu ekstremist və terörist hərəkətlərə də əl vırıblar. Bu plənə gerçəkdir. İkinci axım Azərbaycanın çoğunluğunu oluşturan şiə tərəfdarı ki, Bakıda bir başqa məscid, İmanəli məscidi onu təmsil edir və özlərinə məxsus, öz hüviyyətlərini göstərə bilər, rituallar da yaradıblar. Və bunların da o əsas axımı ürfü hökuməti, ürfü dövləti qəbul eləmir təəssüfən.
Üçüncü axın Türkiyə daha çox güləniz tərkət tərəfindən Azərbaycana daxil olubdur. Onlar da hələ büyünə qədər Türkiyənin özündəki əsli, deyərlər o, yeridir. Özünün əsli hədəfinin nə olacağını hələ eləyə bilməyib ortaya qoysun və ya qoyma imkanı tapmayıbdır. Yəni, əgər bir sıra Azərbaycanda, dini axımda, istər Azərbaycanda, istər Türkiyədə, istər başqa İslami ölkələrdə iddia eləyər ki, gerçəkdən də bəlkə səmimiyyətlə deyərlər ki, biz İslamı və ya inandığımız axımı demokrasi ilə, hüquq dövləti ilə, insan haqları ilə bağdaşlaşmağa çalışırıq və bu yeni dəyərlərə inanırıq, eynən Batı ölkələrində olan məsihiyyət, demokrat məsihi olqusu kimi ortaya getməyə, yəni qabağa getməyə çalışırıq. Hələ bu bir dənə iddiadır. Hətta Türkiyədə AK Parti ki, bugün 13-dür, 14-dür yaxındır Türkiyəni yönətir, onlar da hələ o ağzına, necə deyərlər o, imtihan dövrünü keçirdilər. Gerçəkdən daha çox təsbit olduqdan sonra hansı tərəfə, hansı səmtə hərəkət edəcəklər, o bir dənə sualdır. Yəni, İslam dünyasında demokrasi, İslam, yəni İslami demokrasının hər kəsə qabili qəbul olub, hər kəsi təmin edə biləcək, hər kəsin güvənini qazana biləcək bir model, təsbit olunmuş bir model ortaya çıxmayıb. Azərbaycanda da birinci nöqtələrini, birinci adımlarını götürməkdədir. Azərbaycanın başqa bir xüsusiyyəti var. Türkiyə ilə, İranla və başqa keçmiş Sovyet dövlətlərindən ayrılmış məkanlarda bir xüsusiyyətləri var. Orada araşdırmacıların dediyinə görə bir dini bir savadlıq var, dini savadsızlıq var, dini boşluq var. Yəni, dini literatur, hətta o sizin işarə elədiyiniz ki, namazı, məsələn, dəstəmaz alanda suyu buradan tökək yoxdur. Hətta onda bir umumi savadsızlıq var, yəni bir boşluq var. Bu heç eyb də deyil, bir dənə tarixin prosesidir ki, Sovyetlərin dinə baxışından, onların dini nəcür tudənin, deyərlər, millətin əhviyyunu bilməsindən boşluqdan yaranıbdır. İndi, bu boşluğu doldurmaq üçün burada bir dənə gerçək tutum var. Orada bir boşluq var. Bu boşluq dolmalıdır. Biz özümüzü allada bilmərik. Bu boşluq dolmalıdır. Söhbət buradadır ki, bu boşluq necə dolmalıdır? Bu boşluğu doldurarkən Azərbaycanın düşünürləri, Quzeydə, partiyaları və dövləti bu məsələyə necə baxır, necə yanaşır? İndiyə kimi ki, tutulmuş yanaşmalar bu ehtiyacı qarşıya bilib ya yox, doğru düzgün toplumu inkişafa apara biləcək bir məsələ ata bilib ya yox. Bunu da tartışmalıyıq. Mən sözü çox uzatmıram, sizin söz haqqınızı istəmirəm şey deyəm. Sonra qayıdacağam bura. Biz çox... Salih bəy, bir şey deyil, Salih bəy. Bir sorun var Azərbaycanda. Elə əvvəlcədən də mən buna işarə elədim. Bu müzakirələrin sonu olmaz. Yəni, geniş mövzudur. Ancaq, mən bir şey deyim də, bax, bu Misir də, Türkiyə ilə, İran ilə, siz bizim Şimali Azərbaycanı qarşılaşdırmada, məncə, orada bizim fikir ayrılığımız yaranır. Çünki, bax, adını çəkdiyiniz ölkələrdə marifçilik olmayıbdır. Amma o enlightenment ki deyirsiniz, o nə Türkiyədə, nə İranda, nə də ki Misir kimi ölkələrdə olmadığına görə. Mən ona qatılmıram. İttifaqən Türkiyədə və Misirdə enlightenment hərəkəti Quzey Azərbaycandan və başqa Sovyet birliklərində qalan İslami ölkələrdən daha güclü olub. O cür deyil olmayıb. Çox da güclü olubdur və ciddi qatqıları da olubdur. Yəni, orada yaranan enlightenment aid olan literatur daha çox güclüdür bu tərəfdə siz dediyiniz məsələdir. Orada da məsələ ilə qarşılaşıblar. Elə deyək ki, yox, yox, bəs onda, o, yox, orada onlar, o dediyiniz, əgər maarifçilik hərəkatı o ölkələrdə olsaydı, bəy, bu məsələləri çoxdan onlar çözmüşlər. Hələ də o müzakirələr. Orada dünyəvi dövlət məşrutiyyət hərəkəti şeydə Osmanlıda dini xarakter yox Azərbaycan məşrutiyyət hərəkəti Osmanlıla yarananda hələ bu tərəfdə, yəni indiki o zaman Sovyetdən də qabaqdır. Oralarda bu məsələlər hələ öz yerini tapmamışdı. Bu bir dənə gerçəkdir.
Çünki yəni Azərbaycanda sonra yarandı, başqa yerlərdə də yarandı, amma mən demək istədiyim budur ki, modernizminə, sekularizminə, İslam dünyası elə o zamandan bəri həm Osmanlıdan qabaq, həm Osmanlıdan və sonra hər zaman məsələ ilə uğraşıblar. Literaturu da yaranıbdı, amma bu şəkildə düşübdü. Həll olmayıbdı. Bir dəqiqə Salih bəy, mən bir şey bilirəsən. Bu məsələlər o ölkələrdə həllini tapıb. O ölkələrdə ya dindarlar güclü olub, o dini dövlət sekularistləri təqib edibdir. Onlarda hər zaman bu məsələ qarşı durma şəklində olub. Amma Azərbaycanın onlardan fərqi odur ki, bu məsələ Azərbaycanda konsensus yolu ilə həllini tapıbdır. Və bunun da ifadəsi üç rəngli Azərbaycan bayrağı. Üç rəngli Azərbaycan bayrağında modernitet də, millilik də, millətçilik də, türkçülük də, İslam da öz yerini tapıbdır. Azərbaycanda bu məsələ... Bir dəqiqə, fikrimi tamamlayayım bəy. Bu məsələ o ölkələrdə bunlar hər zaman qarşı-qarşıya gəliblər. Biri o birini məğlub edib, ya biri o birisinin üzərində qismən qələbə çalıb. Bunlar da hər zaman bu gərginlik şəraitində olur və bu gün də davam edir. Türkiyənin özündə cümhuriyyətlərini bunlar bu adamlar 70-80 ildən artıqdır ki, bu adamlar cümhuriyyətləri var. Hələ orada yenə də sekularizm və yoxsa dini dövlət müzakirəsi gedir. Dini bir partiya hakimiyyətə gələn deyirlər, bunlar bizim dünyəviliyimizə problem yaratdılar, bunları şey. Bu məsələ Azərbaycanda gərginlik şəraitindən çıxıb, konsensus formasında həll olunubdur. İndi əgər Azərbaycanda dindar qalxıb desə ki, mən burdan narazıyam, onun deməyə haqqı yoxdur. Çünki dindarlar da Azərbaycanda, əgər istəsələr ki, sabahları ictimai-siyasi prosesin içində olsunlar, onların istinad nöqtəsi var. Azərbaycan bayrağının yaşıl hissəsi, onların o arzularının ifadəsidir. Onlar deyə bilməz ki, bu dövlət kafir dövlətdir. O deyərsən ki, o zaman bayraq üz istəmək. O zaman deyərsən ki, o bayrağın yaşıl hissəsi sənə aiddir. Azərbaycanda bu məsələ onun üçün mən bəyəqdən deyirəm ki, bu mövzu həllini tapıb. Siz indi bəyəqlər o adını çəkdiyiniz təriqətlər var, bəy. Bax, mən özüm uzun müddət bu məsələləri təqib eləmişəm. Siz o dediyiniz o sələfi saytlarına bir girin. Bax, bunların hamısının saytlarına girin. Siz orada bir dənə bir məqalə tapın ki, məsələn, o ictimai, siyasi mövzuya toxunur. Oradakı mövzuların hamısı əksəriyyəti ya etik məsələlərlə bağlıdır, əxlaq məsələlərlə bağlıdır, bu cür dini mövzularla bağlıdır. Girin, məsələn, bizim Azərbaycan şiə saytlarının hamısına. Aziz qardaşım, Əlinur bəy. Fikrimi tamamlayayım. Baxın siz onların tartışdığı mövzulara. Görün, məsələn, onların tartışdığı, o yazdıqları məqalələr, dərslər filanlar, onlara siz baxın, görün. Orada ictimai siyasi xarakterli belə bir şey var mı? Hələ biz Azərbaycandakı bu dünyəvi dövlətin tərəfdarı olan adamlar, bəzən biz onlardan narazı qalırıq ki, onlar ictimai siyasi mövzulara girmirlər. Elə onlar yalnız bu əxlaq məsələlərinə, dinin, məsələn, bu norma yaradan mövzularından kənara çıxmırlar. Biz əksinə onlardan narazı qalırıq ki, bunlar ictimai siyasi həyatda da aktiv olmalıdırlar. Yəni, onlar bu ictimai siyasi mövzularla da bağlı müzakirələrdə iştirak eləməlidirlər. Ona görə, bəy, mən bu fikrində qalıram ki, Azərbaycanda bu məsələ həllini tapıbdır. Azərbaycanda bu saatcana süni şəkildə, çünki o indi bu siyasi hakimiyyətdən də ola bilər, kənar təsir də ola bilər ki, belə bir görüntü yaratmağa çalışırlar ki, burada bu qrupu, dünyəvi qrupu, dini qrupa qarşı qoyub, ya burada indi hansısa məqsədlər, niyyətlər var, ya da ki, bu iki qrup güya ki, bir-birindən konfliktdir. Azərbaycanda bu konflikt yoxdur. Azərbaycanda bu məsələ həllini tapıb, bu məsələ Azərbaycan bayrağındakı o simbolika ilə də simbolikləşibdir. Bu məsələnin yenidən bunun müzakirəsini açmaq, bunun yenidən məsələn ki, bizim dediyim ki, bizim dindarların Azərbaycandakı bu son 20 il ərzindəki də din müzakirələr olmaq ki, din cəmiyyətdə öz yerini tapsın. Buradakı bu saatçana bizim cəmiyyətin gərginliyi budur ki, bu Sovetlər dövründəki o dindarlar ki, təqib olunublar, onların məsələn o itirilmiş mövqələrini uzaq başı əldə etməkdən başqa bir şeydir. Bu, mən təklif edirəm ki, bu mövzunda bu formada yekunlaşdırılır, yoxsa çox uzanır.
Təşəkkür edirəm əziz izahatınızdan, elə o siyasi sistem hansı xüsusiyyəti danışır, bu barədə də yaxşı izahatlar eşitdik. Vəli əziz Elnur bəy, bir müddət bundan öncə bilirsiniz, indi mən danışanda nəzərimi deyirəm, sən nəzəri deyirsən, vəli statistik faktdır, statistik. Mənə Elnur xanım bir dənə link göstərdi sosial şəbəkəsində, çox dağın sözüdür. Hüdud 3-4 günün içində bu 22 mindən artıq like vurmuşdular, yəni bəyəndim. O like-dan nə idi? Azərbaycanın bayrağını buca çevirmişdilər, o yaşıl düşmüşdü üstə. Ağa, o yaşıl aşağıdadır. O yaşıl düşmüşdü üstə, üstündə yazmışdı Azərbaycan İslam Respublikası. Sonra mən özüm maraqlandım, mən yəni məni nigaransa Azərbaycan İslam Respublikası ya nəmlə? Yəni istədiyini hükumət yaradı da, İran kimi bir hükumət ola. Və cəlib odur ki, mən getdim orada o adamlar ki, like vurmuşdular, baxırdım ki, onların çoxları gənc adam idilər. Yazmışdılar, öz cədidin olan profilinə baxan, yazmışdılar Azərbaycan İslam Respublikasının vətəndaşı. Sonra siz baxın, gənə də o statistikə, bu indi sələfilər var Azərbaycanda, ya şiə qrupları, oral bu sosial mediyada yayırlar. Siz olan gəyin statistikinə baxın, yəni bu sekular qüvvələrin Azərbaycanda baxın, əsən çox fərqi var. Orada çox güclü din dalğası var. Siz deyirsiniz ki, konsept yoxdur. Yəni onlar, məsələn, o dini istəyirlər, bilgilərini artırırlar. Biz ələ bilirsən, bunlar nazir baxırlar məsələyə, əziz Elnur bə, onlar lazım da toplumu idarə eləməyə gəlib plan verələrdir. Yəni, bu bizim iqtisadi tərhimizdir, bu siyasi tərhimizdir. Şimdi bir nəfər bizim vətəndaşlardan burada atası vəfat eləmişdi, mən getdim onun yas mərasiminə. Bir quzeyli Azərbaycan idi, bu İslamdan danışırdı, tənqid edirdi Azərbaycanlıqdan. Dedim, sizin planınız nədir toplumu idarə eləmək? Dedi, hər nə bu Quranda var. Lazım da hemen sana bir şey diyeyim. Acaba sen Müslüman olsan bilesen ben ne diyeceğim. Onun bana cevabı buydu. Onlar lazım da ki bir şey diyeyim. Dillet için her ne neler bu Kur'an'da zatta var. Berhal canım bu cür eliyek. Bu meseleye bizlere Elnur Bey. Cenab-ı Hak özümü tuturam size. Siz imkanı olsa bu Nardaran'da bu hadiseler baş verdi. Burada mevzu ne? Bu